Hər kəsə salam, hər vaxtınız xeyir əziz tələbələr. Mən Nərmin Ağayeva bugün sizlərə 15 noyabr tarixində olan sınağın izahını edəcəm. İlk öncə başlayacağıq dinləmədən, yəni listening-dən. Və dinləməzdən əvvəl sizə bəzi şeylər deyim ki, listening necə olur? Əvvəlcədən, bir dəfə dinləməzdən əvvəl siz suallara nəzər yetirin, ümumi bilin ki, söhbət nədən gedəcək. Və siz imtahanda təbii ki, iki dəfə dinləmə şansınız olacaq listeningi və bu zamanda dinlədikdə suallara yenə nəzər yetirirsiniz. Əgər ümumi nəsə bir belə deyim, hər hansı bir qərarsızlıq qaldığınız hissə olarsa, o zaman da ikinci dəfə dinləmədə həmin hissələrə yenidən baxırsınız və eşitdiyiniz sözləri də qıraqda qeyd etsəz daha yaxşı olar sizin üçün ki, bu zaman yəni eşitdikdə artıq həmin hissələrə ikinci dəfədə baxarsınız ki, onlar artıq necə olur, necə eşitilir, cümlə necə deyilib, yanlışdımı, düzgündümü bunlara diqqət yetirirsiniz. İndi başlayaq listening-i dinləyək, suallara baxaq. Deməli, listening-i başladaq. Listen and then answer the questions. As a boy, Robert Ballard liked to read about shipwrecks, especially the Titanic. My lifelong dream was to find this great ship, he says. On August 31st, 1985, Ballard's dream came true. With video cameras and an underwater robot, Ballard found the two main parts of Titanic nearly 4 kilometers beneath the sea. He also saw many sad reminders of Titanic's end, including a child's pair of shoes lying on the ocean floor. There were more than 1,500 deaths that night in 1912. Ballard reached the Titanic again in 1986 in a small submarine. He used a deep-sea robot, a swimming eyeball, to take photos inside the ship. When they saw the images, other people wanted to visit the shipwreck. When Ballard returned in 2004, he found the ship in worse condition. Other explorers had taken away about 6,000 items, including jewelry, love letters, lamps, and even pieces of the ship. They believed the items should be moved to a safer place, but Ballard doesn't agree. Ballard believes that taking things from Titanic is like robbing a grave. Instead, he hopes to put lights and cameras on Titanic. With this technology, people can see the shipwreck on a computer and remember the great ship. As long as she needs protection, says Ballard, Titanic will always be part of my life. Aha, deməli, dinlədik. İndi dinlədikcə, yəni, burada göründüyü qədər həmin sözləri, həmin cümlələri qeyd etməyə çalışdıq. Deməli, burada 1985-ci ildə olan hissəni artıq biz eşitdik ki, found the two main parts. Bu hissəni dedi, ona görə bunu qeyd etdik. Daha sonra gəlirik ikinci suala. İkinci sualda nə danışır? Deyir ki, həmin bu dinlədiyimiz mətn nə haqqındadır? Deməli, nə haqqındaydı? Təbii ki, onun ömür boyu arzusu, olan bu arzusu haqqındadır. Yəni, lifelong dream. Hansı ki, deyir ki, artıq bu arzusu gerçəkləşdi. Və daha sonra, üçüncüdə, hansı hissə? Baxın, həmişə bu başlıqlara çox diqqətli şəkildə baxırıb, çünki həmişə, yəni, hər şey doğrunu tapın olmur. Təbii ki, yanlışlar da olduğu üçün incorrect variant. Ona görə də biz bu sözlərdə, yəni bu suallarda diqqətli olmalıyıq. İndi isn't mentioned soruşur bizdən, hansı qeyd olmuyor. Biz bunu tapdıq. Daha sonra child's pair of shoes bunu da qeyd etmişdik. Həmçinin C variantında, D variantında biz hər birini eşitdik. Amma was built çinməyi haqqında heç bir məlumat yox idi. Yəni ona görə də cavabımız olacaq Y variantı. Daha sonra keçirik 4-cü testə. 4-cü testdə həmin o şəkilləri görən insanlar nə etmək istəyirdilər dedi. Təbii ki, ora getmək, oranı görmək istəyirdilər. Yəni, A variantı bunu da eşitdiyimiz anda qeyd etmişdik.
Və daha sonra 5-ci sualda hansı sualın cavabı yoxdur? 1-ci sual nə vaxt çatdı? Bu var idi və həmçinin oradan götürmək necə idi? Bu haqda da yazılmış ki, bu əşyaları götürmək. Sonra deməli, C variantında da necə əldə etdi? Bunu necə əldə etdiyi haqqında heç bir məlumat yox idi, amma digərlərinə də baxaq, nə qədər ölüm var idi və nə qədər tapdılar, bu da həmçinin. Ona görə də cavabımız olacaq C variantı, yəni necə onu əldə etdiyi haqqında deyil. Bizim ümumi mətnimiz nə haqqındadır? Həmin o gedib orada şəkilləri çəkməyi, ümumi onun arzusunun reallaşması, amma o deməmişdi ki, bunu necə əldə etmişdi. Yəni, listeningdə, ümumiyyətlə, belə deyim ki, indi testə keçməmişdən əvvəl, listeningdə həmişə dinləyirik və diqqətli şəkildə o sözləri tapırıq. Yəni, eşitdiyimiz sözləri həmçinin qeyd də edə bilərik bir hissəyə. Yəni, artıq o zaman tam əmin ola bilərik ki, hə, bu sözü dedi, artıq biz də rahatlıqla, yəni o sözü axtara bilərik variantlardakı düzgün cümlədir və yaxud da deyilməyib, yanlışdır bu şəkildə. İndi isə listeningi bitirdik, başlayırıq bizim əsas qrammatika testlərimizə. Aha, deməli, ilk testimiz hansı mövzuya aiddir? İlk testimiz aiddir complex object mövzusuna. İlk öncə nəyə baxırıq? Cümləmizdə make var. Make varsa, make-dən sonra həmişə, baxın, let make gördüksə, ondan sonra nə axtarırıq? Tulsuz məstər. Deməli, mən də baxıram ki, bu cümlədə deməli, tulsuz məstər axtarıramsa, mənim tulsuz məstərim burada hansıdır? Bir A variantı, bir də D variantı. İndi mən baxıram ki, tu ilə olanları çıxaram, çünki bizə tulsuz məstər lazımdır. Və B variantına baxıram ki, əgər mən tulsuz məstər deyirəmsə, bu o deməkdir ki, yəni felin öz birinci forması, heç bir şəkilçi qəbul etməyən forması. Yəni, burada artıq nə qəbul edib? S qəbul edib, heç vaxt S, ED və yaxud da başqa bir şey heç vaxt qəbul edə bilməz. Yəni, fel özü necədirsə, o şəkildə qalacaq. Deməli, B-ni də çıxıram, C və D yeni də çıxdıq, qaldı A və D. İndi mən baxıram ki, make a choice ikisində də gəlib, amma birində to var, birində isə yoxdur. İndi, deməli, baxırıq ki, nəyə əsasən fərqləndirəcəyik. Baxın, bu make a choice nə deməkdir? Bu birləşmədir və seçim etmək deməkdir və biz də yadda saxlayaq ki, əgər bu make özündən sonra dedik ki, tulsuz qəbul edir. Amma bu, əgər birləşmə şəklində olarsa və düzəltmək mənasında bu zaman artıq özündən sonra to qəbul edəcək. Deməli, birləşmə bir də belə yadda saxlayın, to be made. Yəni, artıq burada am, is, are, was, were, made olsa, bu zamanda özündən sonra, yəni məhsul növdə to gələcək. İndi baxırıq ki, make a choice artıq birləşmədir, ona görə to-suz yox, to ilə işlənən gələcək. Yəni, cavabımız olacaq D variantı. Keçək 7-ci suala. 7-ci sualda, deməli, bizdən nəyi soruşur? Məhsul növ. İndi baxırıq ki, cümləmizi verib məhsul növdə. Baxırıq ki, cümləmiz indi hansı zamandadır? Baxın, put burada indiki zamanda deyil. Nəyə görə? Əgər who olursa, o zaman nə olardı indiki zamanda? Puts olardı. Yəni, s olardı. S yoxdursa, deməli, bu keçmiş zamandadır. Buna diqqət edirik. İndi baxırıq keçmiş zamandırsa, biz keçmişə uyğun axtarmalıyıq məhsul növü. İndi mən baxıram ki, indikiləri çıxaram. Is çıxdıq. Art çıxdıq və həmçinin have də çıxırıq, çünki bitmişə aid bir cümlə olmadığı üçün o zaman çıxıram. Yəni, məhsul növdə belə ki, cümlə hansı zamandadırsa, ona uyğun düsturlə düzəlir. Baxıram, indi elə nə qaldı? 3-4 qaldı. Who verilib, were, books olduğu üçün və felin üçüncü forması da eynidir, verilib, sonda da by. Əgər by da əvvəldə gəlibsə, whom ilə işlənər, yenə eyni qayda ilə cümlə davam edib. Keçmişdirsə, əgər cümləmiz was, were-dən istifadə edirəm. Books da cəmdə olduğu üçün were-dən istifadə edəcəyik. Yəni, cavabımız oldu nə? Y variantı. 8-ci testə baxırıq. 8-ci testə prepositiondur. Aha,
Deməli, prepositionda baxırıq ki, əgər watch TV, televizoru izləyirəm deyirəmsə, arasında heç vaxt sözündən istifadə etməyəcəyik. Yəni, A və D-ni çıxırıq, daha sonra baxırıq ki, digər hissəyə nə qoyacaq və yadda saxlayırıq ki, əgər televizorda nəsə danışırsa ki, məsələn, nəsə nə gedir, bu zaman on TV işlədəcəyik. In olmaz, yeni də çıxıram, qalır ikisi. In the way deyə bilmərik. Nə olacaq? By the way. Yəni, by the way də nə deməkdir? Yeri gəlmişkən. Yəni, soruşur ki, yeri gəlmişkən, bilmirsən ki, televizorda bu gecə nə var, yəni nə gedəcək? Deməli, ona görə indi də çıxıram, cavabım olur nə? B variantı. İndi keçirəm 9-cuya. Aha, 9-cu testə baxırıq. Bizdən nəyi soruşur? Baxın, diqqətli oluruq bu tip testlərdə, çünki bizdən incorrect soruşur, yəni yanlış variantı. Deməli, mən indi yanlış variantları tapmalıyam. Baxıram ki, none of us, of ilə işlənib, xəbər də təkdədir, bu düzgündür, yəni bunu artıq çıxırıq, yanlışı soruşur. Don't put these books on my desk. Burada da heç bir yanlışlıq yoxdur, düzgün gəlib inkar formasında, bunu da çıxırıq. Daha sonra baxıram, there are neither wooden nor stone houses. Bu da düzgündür. Burada da heç bir yanlışımız yoxdur. Çıxdıq. A variantına baxaq ki, don't use a fax machine. Yəni, burada da heç bir yanlışı yoxdur. Don't use inkarı işlədib. Fərqli bir şey yoxdur. Yəni, anı da çıxırıq. Qalır nə? Deməli, nəyə diqqət edirik? No, any ilə işlənməz. Demişik ki, no-dan sonra article gəlməz. Any gəlməz, yəni bunları yadda saxlayırıq. Deməli, işlənmədiyinə görə artıq çıxırıq, B variantı cavabımız olur. 10-cu testə baxıram. 10-cu testdə testimiz pronoun. Ən maraqlı mövzulardan biri olan pronoun, yəni əvəzlik mövzusuna aiddir. Deməli, indi baxırıq, nəyə diqqət edirik. Belə bir şey deyim ki, pronoun mövzusu çoxunuza çətin görünə bilər, amma çox maraqlı mövzudur və bunu daha çox nə ilə yadda saxlayırıq? Məsələn, xəbərin tək cəm olmasından, isimin tək cəm olmasından, yəni bizə bu şəkildə kömək olur ki, daha rahat tapaq. Deməli, indi mən nəyə diqqət edəcəm? Has passed, bu olacaq, yəni təkdədir. İndi tək axtarmalıyam və have də varsa, artıq mən nə axtarmalıyam? Cəm olan. Deməli, əgər burada tək olacaqsa, mən boz çıxaram, çünki boz cəmdən işlənir. Həmçinin bozu çıxdım, həmçinin bu qayda ola da aiddir. Yəni, onu da çıxıram. Daha sonra mən baxıram, B və D qalır. B və D qalır indi, baxırıq ki, hansı ola bilər. Neither ikisində də düzgündür deməli. İndi mən baxıram ki, burada boz və it verib. Burada xəbərim cəmdədir axı, içsə nə olurdu? Tək xəbərlə işlənir. Ona görə içi də çıxıram, qalır B variantı boz. 11-ci testə baxaq, 11-ci testdə bu bağlayıcı mövzusuna aiddir və bağlayıcı mövzusu da adətən tərcüməyə əsaslanır ki, tərcüməyə əsasən tapacaq. Deməli, indi cümləyə baxırıq ki, bu hissəyə qədər elektrik və qazı yoxlamağı unutma. Burada isə nə deyir? İşə getməkdən danışır. Deməli, after sonra deməkdir. İşə gedəndən sonra yoxlamırıq. Yəni, ona görə before nədir? Əvvəl. Demək ki, bu daha düzgün gəlir bizə. Yəni, deyirəm ki, işə getməzdən əvvəl qazı və elektrik yoxlamağı unutma. Despite, in spite of, baxmayaraq ki, bu cümləmizin tərcüməsinə düzgün gəlmir. Because of da həmçinin çünki deməkdir. Because of da düzgün gəlməz. Olur nə? B variantı before. Yəni, işə getməzdən əvvəl yoxla. 12-ci testə baxaq. Burada isə bizdən nəyi soruşur? Zamanlar. Deməli, indi zamanların xüsusi bir qaydası var ki, yəni, while olanda necə işlənir? While ya iki tərəfi də olurdu keçmiş davam edici, ya da while olan tərəf keçmiş davam edici olurdu. Belə yazım, keçmiş davam edici. Bu tərəf də keçmiş davam edici. Və yaxud da elə yenə while bura keçmiş davam edici, bura isə sadə keçmiş. Deməli, biz bunlardan birini axtaracaq. İndi mən baxıram ki, burada indiki bitmiş, indiki yoxdur, yeni çıxıram. Daha sonra baxıram ki, have been həmçinin bu qaydandı demədik, iki gələcək də olmaz. İki keçmiş, sadə demədik. Bizə nə lazımdır? Bir tərəfi keçmiş, davam edici olsun. Deməli, bir tərəfi keçmiş, davam edici. Həmçinin burada were listening,
Cavabınız olur D variantı. Variantları çıxmaqla bu qaydaları öyrənsək, çox rahat şəkildə zamanlar da tapa bilərik. Heç bir problemimiz olmaz. Yəni, zamanlarda heç bir çətinlik yoxdur. 13-cü testə baxıram. Deməli, 13-cü testdə nədən söhbət gedir? Mübtəda xəbər uzlaşması. Nəyə diqqət edirik? Məsələn, doing something artıq bu şəkildə nəyisə yaxşı etmək deyiriksə, yəni bu artıq məsdər kimi olur, xəbərimiz mütləq təkdə olur. Yəni bu düzgündür. Etmək kimi gedirsə əgər, xəbərdə təkdə işlənəcək. Deməli, bu düzgündür. Mən indi baxıram ikinciyə. 30 minutes. Düşünə bilərik ki, əgər bu minutes cəmdədirsə, xəbər də o zaman cəmdə olacaq. Xeyr, xəbərimiz cəmdə olmayacaq. İndi nəyə görə cəmdə olmaz? Ona görə ki, məsələn, biz deyirik ki, burada 30 dəqiqə. 30 dəqiqə deyirəmsə, mən burada artıq ingilis dilində bildiyiniz kimi belə bir qayda var ki, əgər rəqəm işlədiriksə, 2, 3, 5 fərqi yoxdur. Bu zaman artıq mən nə edirəm? İsmimi cəmləşdirirəm, yəni cəm şəkildə verirəm. Burada isə veririk, amma ki, mən 30 dəqiqələr demirəm ki, 30 dəqiqə deyirəm, düzdür. Yəni, məsələn, və yaxud da ola bilər ki, belə deyək, yazaq, $30. Artıq mən burada $30 deyirəm, amma bunu cəmləndirdim 30-a görə, amma ki, bunu deyəndə $30 deyirəm. Və yaxud da ola bilər ki, 30 dərəcə olsun, 30 degrees, bu zamanda həmçinin təklif gedir, yəni dərəcələr demirik. Ona görə bu kimi şeyləri yadınızda saxlayın ki, həmçinin degrees-də yazıram. Bunlar olduğu zaman xəbərim nə olur? Are yox, is olacaq. Üçüncüyə baxıram ki, members cəmdədir. Cəmdədirsə is yox, nə olardı? Are olardı. Shoes burada cəmdədir və baxırıq ki, don't da verilib, düzgün verilib, yəni cavabımız düzdür. Deməli, nə oldu? 1, 4, C variantı. On dördüncü testdə definition-lardır. Yox, definition aşağıdadır. Deməli, burada nədir? Modal fellər. Modal fellər də çox maraqlı dərslərdən biridir. Deməli, indi nəyə diqqət edirik? Birinci cümlədə nə deyil? Əgər bu yaxşı fiziki formada qalmaq istəyirsənsə, o zaman nə etməlisən? Biz indi bunu təbii ki, tərcümə də edib tapa bilərik. Amma gəlin, ilk öncə nə edək? İlk öncə çıxaq variantları ki, görək çıxdıqda necə tapa bilərik. Baxaq indi, deməli, mən baxıram ki, artıq bu hissədə və bu hissəyə baxıq deməli, need-dən sonra to işlənməz. Modal fel axtarıramsa əgər mən, need-dən sonra da nə gələcək? To-suz məsdər. Deməli, beyni çıxdım. Out-dan sonra to-su olmalı idi mütləq, ona görə C-ni də çıxıram, yanlışdı. D variantına baxıram ki, need əsas fel kimi olduqda bu zaman inkarında don't-dan, doesn't-dan istifadə edirəm. Amma modal fellərin inkarı necə düzəlir? Yəni, özü ilə düzəlir, needn't olardı. Deməli, mən D-ni də çıxıram. Və indi baxırıq biz A və Y-yə. Y variantında mən deyirəm ki, əgər yaxşı formada qalmaq istəyirsənsə, sənin ehtiyacın var fast food yeməyə və getməlisən idmana. Amma fast food yeməyə ehtiyacın yoxdur. Əgər yaxşı formada qalmaq istəyirsənsə, demək ki, yeməməlisən. Yəni, ona görə Y variantı çıxır. Nə olur? Şudun, gərək yeməyəsən və have to. Artıq, yəni, getməlisən idmana. Deməli, cavabımız olacaq A variantı. Aha, deməli, baxaq 15-ci testdə. Omnivorous nə deməkdir? Bu, eating both meat and plants. Yəni, hər şeyi yeyən insana deyilir, yəni yeməklə bağlı. Deməli, bir olacaq nə? B variantı. Torture nə deməkdir? Əzab, əziyyət, yəni extreme pain, punishment. Yəni, bu artıq əzaba aiddir. Deməli, olacaq 2, C. 3 də nə olur? Handicap də əlil deməkdir. Disabled, invalid, bu da bu sözümüzün definition-dır. Yəni, baxırıq ki, 2 də C olan elə bir dənə B variantıdır. Cavabımız olacaq B variantı. Yəni, keçək. Deməli, mətnimizə baxaq ümumilikdəki mətn nədən bəhs edir? İlk öncə
Aha, ilk öncə sizə deyim ki, mətnin işləməsindən əvvəl də ümumilikdə sualları hər zaman ilk öncə bir suallara nəzər yetirin. Və təbii ki, bu mətnimizi daha az surətdə necə işləyə bilərik, onun üçün bizə kömək olur. Məsələn, belə deyim ki, biz mətni işləməzdən əvvəl suallara da baxsaq, həmin cümlələri mətnində də axtarıb rahatlıqla tapa bilərik. Bu, təbii ki, az vaxt üçündür. Və həmçinin həmin sözlər, məsələn, bizdən ki, soruşulur ki, hansı mətnində yoxdur, olanları artıq tapdıqda olmayan artıq variant özünü göstərəcək. Və yaxud da indi ümumi baxırıq məğzinə, onun artıq nədən söhbət getdiyini, ən çox nədən danışılır, ona əsasən seçirik. İndi ümumi bir nəzər yetirək ki, mətnimiz nə haqqındadır? Deməli, nə deyir? Hansı ki, televizor olmazdan əvvəl biz nə istifadə edirdik? Bundan danışır və daha sonra deyir ki, bunu tez-tez eşidirik biz, televizor uzun müddətdir ki, olmayıb bizimlə, amma biz artıq unutmağa başlamışıq ki, onsuz dünya əvvəl necə idi və həmçinin deyir ki, evlərimizdə olmamışdan əvvəl biz heç vaxt bilməzdik ki, bu qədər çətin olardı bizim boş vaxtımızı, yəni buna sərf etmək və vaxtımızı əlimizdən almağı, yəni bir sözlə belə deyək və deyir ki, bizim yusdu, yəni adət etmişdi, bizim var idi nələrimiz? Hobilərimiz var idi, sonra biz dostlarımızla görüşüb əylənərdik, biz kitablar oxuyardıq, musiqi qulaq asırdıq. Bunlar hamısı keçmişə aiddir indi. İndi digər hissədə nə deyir? Hansı ki, deyir bütün indiki nəsil, bu televizora yəni artıq belə asılılıq yaradılmış şəkildə böyür və yemək yarımçıq qalır, yeyilmir, tapşırıq edilmir və yuxusuzluq yaranır. Bu artıq, yəni analar üçün deyir standart bir praktik, yəni təcrübə olub ki, uşaqlar sakit saxlamaq üçün nə edirlər? Bildiyimiz kimi onlar televizorun qarşısında otuzdururlar və orada saxlayırlar və onlar üçün heç fərq etmir ki, uşaq rubbish commercials, yəni uşaq lazımsız reklamlar izləsin və bu zorakılıq ola bilər tərkibində. Yəni bunların heç birinə diqqət etmirlər. Yetər ki, uşaq sakit dursun. Yəni buna görə. Və bu da təbii ki, uşağın necə ola bilər? Psixologiyasında sərt effektləri ola bilər, təsirləri ola bilər və təbii ki, çox böyük bir narahatlığa səbəb ola bilər. Həmçinin nə deyir? Yenə hər gün bu televizordan danışır ki, burada həmçinin proqramların pis olmasından, dünyadan bizi necə ki, real dünyadan uzaqlaşdırır, biz tənbəl oluruq və həmçinin bir-birimizlə kommunikasiya qurmaq, yəni əlaqə qurmağı artıq bunun qarşısını alır, yəni azalır. Aha, deməli, biz görürük ki, deyir ki, yəni, tətil vaxtı dənizdə, dağda vaxt keçirməkdənsə, yəni artıq bu nə qədər yəni uyğunsuzdur ki, televizor bizi reallıqdan alır. Yəni biz normalda tətili keçirə bilərik dənizdə və yaxud da meşədə, amma televizora baxmaq çox lazımsız və ziyanlı bir adətdir. İndi baxaq suallarımıza. Adətən bu, bizim mövcud dünyamızda, yəni mövcud vəziyyətlə əlaqədar bir xüsusiyyət olduğuna görə, təbii ki, bunu tapmaq asan da ola bilər variantları. İndi mən baxıram ki, 16-cı testdə nədir? Əsas ideya nədir? İnsanları nədir? Tənbəl etmir. Xeyr, tənbəl edirdi. Əsas ideya bu deyil. Və daha sonra, deməli, exposed to, bu da dedik ki, xeyr, bu da əsas ideya deyil. Sonra, whole generation enjoy, yox, bu da enjoy, yəni həzz almırlar, çöldə olmurlar, televizora baxırlar. Sonra, many advantages, bunun heç bir advantage verilməmişdi, ancaq nədən aşırdı, ancaq biz advantage-dən hansı bir advantage var ki, yəni, və bir advantage yoxdur bizdə, avantajı yəni. Is doing irreparable harm, yəni irreparable o deməkdir ki, bunun, yəni, belə deyim, düzəldilə bilməz şəkildə bir ziyan vurur. Bəli, düzgündür. Televizorun ziyanlarından danışdığımız üçün bu düzgündür. Yəni, cavabımız olur Y variantı. İndi keçirik 17-yə. 17-də deyir ki, aha, yenə deyirəm, diqqətli oluruq. Baxın, yəni burada nə var? False var. Deməli, biz səhvi tapmalıyıq. Heç vaxt, yəni bunları oxumadan keçməyək. Sınaqda, imtihanda, qəbulda bizə mütləq şəkildə bunu diqqətli oxumaq lazımdır ki, bununla belə biz səhv eləməyək. İndi birinci cümləyə baxıram ki, deyir ki, televizor uşaqlar üçün çox faydalıdır. Faydalı deyil, təbii ki, bu yanlışdır. Deməli, mən bunu seçəcəm. Yanlışları istəyir deyə.
Daha sonra deyir, watching television is a waste of time. Artıq vaxt itkisidir, bu düzgündür. Yəni, bunu seçmir artıq. Sonra deyir ki, there was a television. Aha, televizor olmazdan əvvəl biz kitablar oxuyardıq. Bu düzgündür. Yəni, adət etmişdir ki, kitab oxuyaq. Deməli, üçü də götürmürük. Watching TV. Aha, bizim deyir, dostlarımızla olan əlaqəmizi, yəni onlarla əlaqə qurmağımızı artıq bizdən alır vaxt itkisi edir. Bu da düzgündür. Aha, sonra deyir ki, uşaqların davranışında nəyi var? Müsbət təsirlər var. Xeyr, müsbət təsirləri yox idi. Yəni, bu da, bunu götürəcəyik, yanlışdır. Cavabımız olacaq nə? 1-5 C variantı. Aha, deməli 18-ə baxırıq. Televizoru izləmək. Televizoru izləmək indi ardını biz tamamlayırıq. Is better than reading books. Xeyr, kitab oxumaqdan daha yaxşı deyil. Ona görə A variantı yanlışdır. Has destroyed communication among friends and family. Yəni, deyir, dostlara və ailə arasında olan kommunikasiyanı məhv edib demək olar ki, əlaqəni düzgündür. Elə bu düzgün gedir. Digərlərinə də baxaq. Bizi aktiv edir. Xeyr, bizi daha da tənbəl edirdi. May influence a child to be peaceful. Təbii ki, uşağı daha sakit etməyinə təsir etmir. Onun psixologiyasına zərər verə bilər, dedik. Is able to cause calmness. Yenə də deyir ki, sakitliyə səbəb ola bilər. Xeyr, sakitliyə səbəb olmur. Yəni, Y variantından çıxdıq, cavabımız oldu B variantı. 19-cu suala baxırıq. Yenə nəyə diqqət edirik? Cümlədə notun olmasına. Yəni, burada not varsa, deməli, qeyd olunmayan deyir. Baxın, indi Y variantında deyir ki, we used to entertain... Aha, deyir ki, televizor olmayanda biz dostlarımızla eylənərdik. Bu düzgündür, bu qeyd olunmuşdur. Deməli, variantlardan bunu çıxaram. Daha sonra, izləmək ziyanlıdır. Bunu da qeyd etmişdilər, düzgündür. Aha, deyir ki, bu günlərdə cavanlar televizyondan asılı vəziyyətə düşüblər, bu da düzgündür. Zeyni də çıxıram və children are exposed, bu da düzgündür ki, hansı ki demişdir, lazımsız reklamlar izləyirlər. Beyni də çıxdı. Nədir? There are some advantages televizoru izləməyin, hər hansı bir, belə deyim, advantage, yəni avantajlarından danışmırdı. Deməli, olacaq nə? A variantı. Ancaq biz nədən danışırdıq? Danışırdıq onun disadvantage, yəni disavantajlarından danışırdıq. Yəni, heç bir yaxşı bir şey yox idi orada. 20-ci testə baxırıq. Testdə bizdə mətndə olan hər hansı bir sözün nəyini soruşur? Definition-ı. Deməli, burada nədən söhbət gedir? A process by which information is exchanged. Baxın, elə bu hissəyə baxırıq ki, individual, yəni şəxslər arasında olan informasiya mübadiləsinin prosesidir bu. Hansı ki, burada var simvol, işarələr və davranış vasitəsilə yaranır. Bu nə idi? Əgər biz informasiya mübadiləsi yaradırıqsa kimlənsə, deməli, ondan əlaqədə oluruq. Yəni, kommunikasiya qururuq. Baxın, violence-dır, zorakılıq, sivilizasiyadır, uyğun gəlmir, proqram əmsinin quantity nədir, kəmiyyət. Bunlar heç bir uyğun gəlmir. Bizə nə lazım oldu? Communication. Yəni, hansı ki informasiya mübadilə edirik. Cavabımız oldu D. Deməli, mətn sualları bu qədər idi. İndi keçirik biz açıq suallarımıza. Baxaq, açıq suallar nədən bəhs eləyir? Deməli, hansı cümlələr düzgündür, soruşur? Cümlələrə mən baxandan sonra artıq görürəm ki, bu tag questions, yəni ayrıcı suallara aiddir. İndi baxırıq ki, necə olacaq? İlk öncə, başlamamışdan əvvəl bir yada salaq ki, necə düzəlirdi? Əgər bu hissə, belə deyək, təsdiq olursa, bu hissə inkar olar. Və yaxud da əgər əksi, belə qoyuram, inkar olsa bura, burada təsdiq olar. Bu şəkildə olacaq yəni. İndi biz baxırıq ki, burada reach verilib keçmiş zamanda. Burada isə weren't verilib.
İndi əgər Rich-də mən sual versəm, nə ilə sual verirəm? Did ilə sual verirəm, düzdür? Çünki Rich artıq faildir, keçmiş zamanda da did ilə verdi. O zaman burada nə olardı? Didn't say. Çünki cümlədə were olmadığı üçün were-lə vermirik. Ona görə bunu çıxdıq. İkinciyə baxıram, heard verib keçmiş zamanda eyni ilə didn't verməli. Baxırıq ki, were-lə verib yenə bu yanlışdır çıxırıq. Were olmadığı üçün cümləmizdə biz də were-lə verə bilmərik. Bizə nə verilibsə, ona sualı nə ilə veriksə, onunla verməliyik. Yəni, feillərə did-lə veririk, keçmişdə olduğu üçün. Has lunch, deməli, has lunch-dırsa, buna sualı nə ilə verirəm bu birləşməyə? Təbii ki, do does-lə. Has də olduğu üçün does olacaq. İnkar, bura təsdiq olduğu üçün bu hissə inkar, bu düzgündür. Sonra eyni qayda ilə verilib. Burada da sadəcə have English, amma buna haven't verə bilmərik. Necə verərik? Don't we. Yəni, burada olacaq. Don't we. Aha. Yəni, ümumiyyətlə, have-in inkarı sualı özü ilə nə vaxt düzəlir? Ancaq bitmiş zamanda. Burada baxırıq ki, have to do, have to fiilində sualı do does did ilə düzəlir, təsdiqdədir. Burada didn't inkarla verib. Yəni, cavabımız olacaq nə? 2, yox, 3 və 5 cavabımız oldu. 22-ci testə baxırıq. Testdə bizdən nəyi soruşur düzgün sinonimləri? Avenue, prospect. Bunlar ikisi də prospect küçə deməkdir. Bunlar sinonimlərdir. Splendid, ordinary. Splendid, yəni möhtəşəm mənasında, amma ordinary sadədir. Ona görə sinonim götürmürük. Contrast, comparison. Yəni arada belə deyim, müqayisə, ziddiyyət deməkdir. Ziddiyyət, müqayisə. Yəni bunlar da sinonim götürə bilirik, düzgündür. Daha sonra baxıram, remarkable və outstanding nədir? Görkəmli, məşhur deməkdir. Bunlar ikisi də sinonimdir, düzdür. Get up, oyanmaq deməkdir. Fall asleep isə yatmaq deməkdir. Yəni, antonimdir. Ona görə də çıxırıq. Cavabınız olur nə? 1, 3 və 4. 23-ə baxırıq. Yenə maraqlı testlərdən biridir. So və saçdır. İndi mən baxıram ki, ilk öncə nəyə diqqət edirəm? Baxın, ilk öncə diqqət edirəm. Məndən nə soruşur? Incorrect soruşur. Yenə dediyim kimi, bunu heç vaxt diqqətdən buraxmırıq. Və sonra baxıram ki, scenery sayılır. Xeyr, sayılmır. View isə sayılır. Aha, deməli, indi biz artıq baxırıq ki, sayılanla necə işləyəcək, sayılmayanla necə. Such beautiful scenery. Bu düzgündürmü? Düzgündür. Yəni, ona görə bunu çıxarıq. Yadda saxlayırıq ki, burada qeyd edeyim. Saç plus. Sifət plus isim gəlir. So plus sifət zərf. Deməli, biri çıxdıq. So-dan sonra sifət zərf gəlir dedik, yəni isim gəlməz. Amma burada beautiful verib, sonra isim verib. Deməli, bu yanlışdır. Yəni, bunu götürürük. Cavabımız 2 var cavabımızda. Such beautiful view. İndi buna baxırıq ki, düzdürmü, yanlışdırmı? Biz dedik ki, view sayılır. Əgər bu isim sayılırsa, qarşısında nə olmalıydı? Article. Such a beautiful view. Yəni, article yoxdur deyə yanlışdır. Ona görə 3-ü də götürəcəyik. Daha sonra baxıram ki, view sayılır, such an interesting view, bu düzgündür. Yəni, ona görə bunu mən çıxıram, bizdən yanlışı soruşur. Senior sayılmır, burada isə article verib. Article olmazdı sayılmadığı üçün, ona görə mən 5-i də çıxdım. Yəni, cavabımız oldu 2, 3, 5. 24-cü testdə baxırıq ki, bizdən nəyi soruşur. Deməli, 24-də bizdən bu elə bil ki, qısa təsdiq, qısa inkar testlərimiz var ki, burada bizə təsdiq cümlə verilibsə, ona sodu, ay bu şəkildə cavab verir, amma inkar verilibsə, nice-dan istifadə edirik. İlk öncə mən baxıram ki, cümləmdə never var. Never olduğu üçün bu inkarlıqdır artıq. Mən o zaman sonu çıxaram. Baxın, bayaq
dediyimiz kimi, əgər burada belə sual cümləsi görürsə, yəni ayrıcı sual yaradacaqsa burada tag questions, o zaman bunun əksi olmalıydı. Yadımızda saxlayaq, bayaq demişdik. Bura inkardırsa, o zaman burada inkar ola bilməz. Yəni, bura biz bunu verə bilməli inkar. Əksi olsaydı, düzgün götürərdim. Isn't it olmaz. Nəyə görə olmaz? Çünki cümləmdə is deyil, has-dir. Yəni, qəbul etməyib heç vaxt heç kəsdən bir məsləhət almayıb. Yəni, belə deyək. Yəni, artıq burada tərcümə ilə biz biləcəyik ki, bu is-di yoxsa has-di. Çünki is olanda qəbul olunub olur, amma məsləhət var axı. Deməli, action qəbul etməyib məsləhəti. Ona görə is-i burdan çıxdımsa, burdan da çıxıram. Köməkçi feilim nədirsə, so və nice-də də həmin köməkçi feilindən istifadə edirəm. Burada has-di köməkçi feilim. Qalır nə? Neither has Javi. Amma indi but-la verirəmsə, yadımızda saxlayırıq ki, but-ın özündə nə var? Ziddiyyət var. Yəni, əvvəldə təsdiq danışam ki, məsələn, mən çox istəyirəm gəlməyi, amma varsa artıq nə gəlir? İnkarlıq gəlir. Yəni, amma alınmır, məsələn, gələ bilməyəcəm. Və yaxud da deyirik ki, qəbul etməyib, amma Cavid edib. Yəni, bu zaman təsdiq verə bilirəm. Yəni, təsdiq olsaydı, bat olsaydı, digəri inkar olardı. Amma burada inkar olduğu üçün təsdiq verə bilirəm. Yəni, cavabımız olur 3-5. Aha, 25-ci testə baxırıq. 25-də nədir? Make up a story, yəni maraqlı hissələrdən biri hekayə qurmaq. Deməli, ilk öncə baxırıq ki, hansı düzgün gələcək. Birinci, Teymurdan danışır ki, tarixdə tam elan kimi danışır və üç qitənin işğalçısı. Bu, deməli, baxırıq ki, birinci bunun haqqında danışdı. Deməli, biri başladıram. Sonra baxırıq ki, nə gələr? Deməli, üçdə onun adamlarına nəmr olunub ki, yəni onlar qaynanmamış su içməsinlər. Deməli, bunu deyirik. Daha sonra deyir ki, qaynanmış su da dadsız olduğuna görə tanırılan nə edib? Dad qatmağa çalışıb, nə edərək həmin o qaynanmış çaya, yəni qaynanmış suya çay yarpaqları əlavə edərək qaynanmış suyu dadlı etmək istəyib. Yəni, ikini gətiririk. Daha sonra deyir ki, Tamerlanın bu qaynanmış suda olan eksperimenti, yəni təcrübəsi uzun müddət yaddan çıxıb. Və sonra nə deyir? Amma hansı ki, deyir, o işğal etmişdi Çin və Hindistanı, orada çay onların həmişə nə olub? Sevimli içkisi olub. Yəni, cavab oldu 4, bu şəkildə davam edir. Həmişə ümumən cümlələri oxuyun və sıralanmasında baxın. Çox vaxt, məsələn, olur bir dəfə, bir gün bu şəkildə başlaya bilir və yaxud da, məsələn, baxın, birinci nə oldu? Məlumat verdi ki, birinci onun haqqındakı tarixdə necə bilinir. Sonra artıq sıralanmamızı biz nədən biləcəyik, tərcümə edirik və görürük ki, hansı daha məqsədə uyğundur. Deməli, sınağın izahını da, yəni 25-ci sualla tamamladıq. Sınağın izahı bu qədər idi. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.